Təhsillə bağlı qeyd etdiniz Ənvər müəllim. Gəlmişkən bildiyimiz qədər uzun illər müəllim işləmişsiniz. Bəli. Bugün təhsilin səviyyəsini qənaətbəxş hesab etmək olar mı? Yox. Mən sizə deyim ki, mən özüm də o repetitor deyirlər. Yəni Bəli. ki, hazırlıq. Bəli, hazırlığına məşğul olmuşam. İndi də bəzən məşğul oluram. Ancaq təhsil onda yüksək səviyyədə olacaq ki, hazırlığa ehtiyac olmasın. Biz qabaqcı dövrlərdə də məsələn müəllim işləmişəm də, həm Sovet dönəmində, həm də Sovet dönəmindən sonra müəllim işləmişəm mən. Sovet dönəmində hazırlıq yox idi. Uşaq gəlirdi məktəbə, məktəbdə əlavə məşğələlər də olurdu. Yəni pulsuz, parasız uşaqlarla hazırlaşırdılar. Yəni geridə qalan uşaqları irəliyə gətirmək üçün. Amma indi elə hazırlığın ümidinə qalıb uşaqlar. Əgər hazırlıq olmasa, sonradan da pandemiyanı qoydular, bəhanə elədilər ki, pandemiyaya görədir, onlayn təhsil filan. Ümumiyyətlə, bax, vəziyyət belədir. Razılaşmıram. Təhsilin indiki səviyyəsindən heç cürə razılaşmıram. Təhsili bu səviyyəsi almaqda kimlərsə maraqlıdır mı? Adətən hökumət təhsilin yüksək səviyyədə olmasını qeyd edir, daha doğrusu hökumət televiziyaları. Mən sizə deyim ki, elə hökumətə savadsız adamlar lazımdır. Siz baxın, o yuxarı vəzifədə oturan insanlar ki var ha, hamısı bir-birinə savadsızdır. Məndən istəyirsiniz razılaşın, istəyirsiniz razılaşmayın. Və doğrudan da belədir. Hökumətə de elə savadsız adamlar lazımdır ki, istənilən vaxtı onu qul kimi hansı tərəfə istəsə, hansı istiqamətə istəsə yönəldə bilsin. Çağırdı. Ona görə də təhsilin səviyyəsi o qədər də maraqlandırmır indiki hakimiyyəti. Mən fikrinizdən belə başa düşdüm ki, Ənvər müəllim, repetitorluq ləğv olunmalıdır. Yəni, təhsil əvvəlki səviyyəsinə qayıtması üçün. Bəli. Müəllim gedib sinifdə dərsini keçməlidir. Dərsi qutarandan sonra da gəlməlidir. Evdə öz işləri ilə məşğul olmalıdır. Sabahki dərsə də hazırlaşmalıdır. Hər bir müəllim sabahki dərsə hazırlaşmalıdır. Şagirddən də çox. Çünki o sabahları elədir ki, şagirdlər qarşısında imtihan verir. Hər bir dərsə, hətta lap o aşağı siniflərdə dərs deyən müəllimlər var ha. Hər bir dərsə hazırlaşmalıdır.